Mən sənə dedim, falçı bax bu deyə. Həqiqi deyirsən qaqa. Dəqiq bir yaxşı falan axı. Ayda onun elə 3 dənə gözü var ha. Ay qaqa bu TikToka bax. Ne? Yəqin istirahət vaxtı ha, yoxsa Gəl qapını döyərəm. İcazə olar. biz gəlmişik. Otur. Bayaqlar yəni Otur. sən ol. O da sənə deyir otur otur. Nə gəlmisiniz? Bəxtimizi baxdırmağa gəlmişik, açıq deyək də. Ver bura. Ay, Əlvi deyir. Əlvi deyir. Bunu ver mənə. Deyirəm də. Əlvi deyir də. Əlini nə edirəm? Telefonu ver. Hə, telefon deyir. Buyur. Nə edirsiniz? Hacı nə gələ internetin yoxdur? Oradan bilir. Üzr sən bil bizdə onu da bilir. Görürəm. Atılmısan sən. Nə qalırsan? Atılmısan sən. Nə Bloka atılmısan. Hə, pulu düz deyir ha. Köhnə sevginin bloka atıb Hə, adını düz. qoymusan yerinə də. Mən olma sənlə. Ay, yox məndən deyil. Mənlə siz? Bilirəm. Səndən. Ay mənlə siz mazur olursan. Dəli deyilsin. Bəxtimizi aça bilərsiniz. Pullanaq eləyək, bir şey pulumuz olsun ha. Əlini sal cibinə. Nə qarım? Ay deyir əlini sal da ciblə pul Ne? ver. Hə, pula görə. Hə pul ver də. Gözə bax ha. Əlini sal cibinə. Ə, qaqa. Açıq əlin dizmə deyir. Pul. Ay qaqa. Sıx deyəcəm. Kül təpənə. Nətər? Sən mənlə siz? Cibin tik gəl də. Sənin pulun yoxdur. Bəs bu necə bəxtini açım mən? Açıq ƏDV ilə gəlmişik. Reallığı danışaq da. Hadi mənə falçı yanına gələrlər. Yox, aynı onu aldıq. Aynı onu. Tamam Samet. Gəl olsun.